Deməli, mezolit dövrü üst paleolit dövrünün bittiği andan, yəni 13-cü minillikdən başladı. Ta ki neolit dövrünün başladığı ana qədər davam edəcək. Xatırlayırsınızsa biz üst paleolit dövrünün keçəndə bundan öncəki dərsdə dedik ki, qəbilə icması yarandı. Qəbilə icması üst paleolitdə yaranıb erkən tunca qədər olan bütün dövrlərin hamısında qəbilə icması mövcud olub. Yəni bundan sonra olacaq neolit, eneolit dövrlərində də qəbilə icması hələ hakimdir. Yəni ana xaqanlığı hakimdir. Niyə hakimdir? Çünki hələ kişilərin əməyini ağırlaşdıracaq bir şey kəşf olunmayıb. Erkən tunca artıq xış kəşf olunacaq və kişi əməyi önə keçəcək. Bu dövr yenə də mənimsəmədir. Yəni insanlar hələ də mezolitdə təbiətin hazır məhsullarını mənimsəyirlər. Yəni bu dövr məşğuliyyətlərinə baxsaq, görəcəyik ki, ox və kaman kəşf olunur. Ox və kamanın kəşfi nəticəsində artıq ovçuluq əsas, belə desək, məşğuliyyət sahəsinə çevrilir. Nəticədə nə olur? Ox və kaman artıq ovçuluq, təbii ki, ox və kamanın insanlar ov edirlər. Ovçuluq da mənimsəmə təsərrüfatının bir sahəsidir. Bu dövrdə heyvanların nəhilləşdirilməsi de, ibtidai maldarlıq əkinçiliyin qoyulması da, bunların hamısında biz sistematikliyi qorumalıyıq. Necə bu qorumalıyıq? Bunlar hamısı bir-birindən səbəb-nəticə əlaqəsi ilə bağlıdır. Onu necə müəyyənləşdirəcəyik? Biz bunu ümumi bir lövhə üzərində nəzərdən keçirək. Ardıcıl, yəni, belə deyim də, sizə əgər test düşsə ki, xronoloji ardıcıllığı qurun, cavab veriləcək məsələn ibtidai maldarlıq, heyvanların nəhilləşdirilməsi, ox və kamanın kəşfi. Bu da ikisi daha üçü də daha doğrusu mezolit dövrünə aiddir. İndi biz bu ardıcıllığı necə qurmalıyıq belə olan halda səbəb-nəticə əlaqəsi ilə. Başda. Birinci bütün hadisələrin təməlində duran ox və kamandır. Ox və kamanın kəşfi nəticəsində nə baş verdi? İnsanların ətə olan tələbatı tamamilə ödəndi. Ətə olan tələbatın ödənməsi nəticəsində nə baş verdi? İnsan heyvan balalarını öldürmədi. Əvəzində nə etdi? Heyvan balalarını öldürmür, heyvanın balalarını küz deyilən yerlərdə saxlayır, onları böyüdür, boya başa çatdırır, sonra ətindən, südündən, yunundan istifadə edir misal üçün. Maldarlığın məntiqi ümumiyyətlə budur. Yəni, müasir dövrdə də insanlar maldarlıqla məşğul olursa, malın həmin o qara malı niyə saxlayırlar? Onu körpələrdən böyüdürlər, boya başa çatdırırlar ki, məqsəd nədir? Onun ətindən və ya hər hansı bir məhsuldan istifadə etsinlər. Deməli, əti olan tələbatın ödənməsi nəticəsində heyvan balaları öldürülmədi. Heyvan balalarının öldürülməməsi, məsələn, təbiətdən qoparılan o heyvan körpəlikdən artıq təbiətdən uzaq yaşayırsa, yavaş-yavaş həmin heyvanda nə gedir? Əhliləşmə gedir artıq. Deməli, nə baş verdi? Heyvanların əhliləşdirilməsi. Heyvanların əhliləşdirilməsi nəticəsində nə baş verdi? Maldarlıq baş verdi. Yəni, insan əhliləşdirilməyən bir heyvanla maldarlıq edə bilməz. Məsələn, gedək biz aslan, 10-15 tane aslan alıb gətirib siz saxlayaq, bu maldarlıq deyil. Yəni, bu vəhşi heyvandır, bu əhliləşməyib, bu təhlükə mənbəyidir. Ona görə də artıq heyvanları əhliləşdirəndən sonra, əhliləşdirilməsinə başlayandan sonra artıq buna deyirlər ibtidai maldarlıq. Niyə ibtidai maldarlıq deyirlər? Onu aydınlaşdıraq. Ona görə ibtidai maldarlıq deyirlər ki, insanlar bu sahənin bütün sirlərinə bələd deyirlər. İbtidai formadadır. Yəni, insan bilir ki, hə, mən bu filan heyvanı körpəlikdən saxlayayım, bu heyvan əhliləşir. Amma hər heyvan eyni xüsusiyyətdaxı deyil. Hər heyvanın özünə aid bir xüsusiyyətləri var. Hər heyvana da müəyyən qulluq mexanizmləri var. İnsanlar buna bələd deyildi. Bu dövrün əkinçiliyinə də biz ibtidai əkinçilik deyirik. Niyə ibtidai əkinçilik? Onu da aydınlaşdıraq. Mezolit dövründə yığıcılar, toxumun yerə düşməsi, müəyyən təbii amillər nəticəsində günəşin çıxması, yağışın yağması, nəticəsində həmin toxumun cücərməsi müşahidə edirlər. Və bilirlər ki, toxum yerə düşüb, bu amillər baş verəndə toxum cücərir. Bu, tam əkinçilik deyil. İnsanlar sadəcə bunu bilirlər. Bu ibtidai əkinçilik, amma hər toxumun müəyyən əkilmə qaydası var. Filan toxumu nə vaxt əkmək lazımdır, ona necə qulluq etmək lazımdır, nə vaxt biçmək lazımdır. Məsəl üçün, insanlar buna hələ
sonralar artıq bu bacarıqlara yerlənəcəklər. Ona görə də bu dövrün əkinçiliyinə, bu dövrün maldarlığına deyirlər bu ibtidai maldarlıq və ya ibtidai əkinçilik. Qayıdaq yenə öz mövzumuza. Bu dövrdə mezolit dövründə istehlakdan istehsala keçidin əsası qoyuldu. Niyə? Məsələ bu ibtidai əkinçilik, ibtidai maldarlığın hesabına. Yəni insanlar artıq istehsala keçmə yönündə ilk addımı attılar. Yəni insan artıq heyvan bu cəhd göstərdi ki, mən artıq özümə lazım olanları özüm istehsal edim. Təbiətin ümidinə qalmayım. Mezolit dövründə insanlar artıq əmək alətlərini yavaş-yavaş kiçildirdilər. İnsanlıq ümumiyyətlə müasir dövrdə də belədir. İnsan hər zaman istəyir ki, müəyyən əmək alətini kiçitsin, amma onun gördüyü işi, funksiyasını böyütsün. Məsələn, köhnə telefonlar var idi. Həcmcə daha böyük idi, amma yalnız zəng etməyə yarayırdı. Amma indi telefon həcmləri çox kiçilib, amma funksiyalar əvvəlcədən daha qat-qat çoxdur. İnsanlıq tarixən bu yöndə meyilli olublar. Mezolit dövründə insanlar artıq əmək alətlərini kiçiltmə, onun gördüyü işləri genişləndirmə bir məqsədi güdürdədir. Bu məqsədlə bu dövrün əmək alətləri mikrolit əmək alətləri hesab olunur. Ox və kəmanın kəşfi nəticəsində artıq insanların əti olan tələbatı tamamilə ödənir. İnsanların həyat təhlükəsizliyi artır. Necə həyat təhlükəsizliyi artır? Ox və kəmandan əvvəl bir heyvanı öldürməkdən ötürü, məsələn, nizə ilə gedirsən, misal üçün sən ova. Həmin heyvanı öldürməkdən ötürü, ya sən nizəni yaxın məsafədən sıxmalıydın ona, ya da ki, hər hansı bir yaxın məsafədən nizəni ona sancmalıydın. Bu nə idi? Həmin heyvan artıq heyvanla münaqişədə həyat təhlükəsi var idi insanın. Amma ox və kəman nə idi? Ox və kəman uzaqdan heyvanı nişan aldın, atdın, heyvanı vurdun. Və bu kimi xüsusiyyətlər nəticəsində insanlar ancaq işləri, cüzləri olur ovçuluq. Ovçuluq əsas məşğuliyyət sahəsi olur. Bu dövrdə, mezolit dövründə həmçinin şəkildə gördüyümüz əmək alətləri, həndəsi formalı, yəni düz bucaq, üç bucaq, bu kimi bir əmək alətləri, həndəsi formalı, kəsici yanlı əmək alətləri mezolit dövründə yarandı. Mezolit dövründə insanların bütün dini inanclarında artım müşahidə olunur və ahirət dünyasına inan formalaşır. Yaranma ilə formalaşmanı biz keçən dərsimizdə müzakirə etmişdik. Yaranma nədir, formalaşma nədir? Məsələn, ahirət dünyasına inam yaranmışdı orta paleolitdə, amma ahirət dünyasına inamın artması, ahirət dünyasına inamın formalaşması artıq mezolit dövründədir. İndi biz bunu hardan bilirik ki, ahirət dünyasına inam artıb. Mezolit dövründə aşırlanmış qəbirdə büt, qəbirdən büt tapılıb. Ümumiyyətlə, qəbirdən hər hansı bir əşyanın tapılması ölümdən sonraki həyata bir işarədir. Əgər biz ölümdən sonraki həyata inanmasaq, təbii ki, ölünü olduğu kimi dəfn edirik, yəni deyər ki, onsuz da ölümdən sonraki həyat yoxdur. Onun yanına hər hansı bir əşyanın qoymağın da bir əhəmiyyəti yoxdur. Amma qədim dövrdə insanlar ölünün yanına müxtəlif əşyalar, hətta bundan sonraki dövrlərdə yeməklərdən, silahlardan tutmuş bir çox, yəni məişət tipli əşyalar qoyublar ölülərin yanına. Məqsəd nədir? Ölümdən sonraki həyatda bunlar ölüyə lazım olsun deyə. Bu dövrdə insanlar artıq balıqçılıqla da geniş şəkildə məşğul olmağa başlayırlar və balıq ovu üçün harpun deyilən bir alətdən alət düzəldirlər və ondan istifadə etməyə başlayırlar. Mezolit dövründə həmçinin insanlar soyuqdan qorunmaqdan ötürü ovladıqları heyvanların dərilərindən özlərinə geyim hazırlamağı da bacarırlar. Ox və kəmanın xüsusiyyətləri haqqında söhbət açdıq bayaq öncə. Yenə də bir xüsusiyyətlərinə baxaq. Ox və kəman kəşfi nəticəsində nə oldu? Ox və kəman təbii ki, uzaqdan heyvanı ovlamağı mümkün etdi. Və heyvanla yaxın təmasda olmaq kimi bir təhlükədən insan xilas oldu və insanın həyat təhlükəsizliyi artdı. Ox və kəman nəticəsində artıq insan gördüyü hər heyvanı ovlaya bilmə bir belə deyək, fürsəti əldə etdi və nəticədə insanın qida ehtiyatı, ət ehtiyatı artdı. Əti ehtiyatının artması nəticəsində insanlar heyvan balalarını öldürmədi və onları saxlayıb böyütməyə başladı. Və bu şəkildə nə baş verdi? Həm heyvanlar əhliləşdi, həm ibtidai heyvandarlığın əsası qoyuldu.
Mezolit dövrünü biz Azərbaycanda əsasən iki yerdən, Bakı yaxınlığında yerləşən Qobustandan və Qazaqda yerləşən Damcılı mağarasından əldə etmişik. Paleolit dövrünü keçəndə bunu vurğulamışdıq ki, Qazaqda yerləşən mağaralarda diqqətli olaq, daş silahlı və damcılıdır. Daş silahlı orta paleolitdir, damcılı orta daşdır. Testlərdə bəzən çaşdırmadan ötürü mezolit orta daş kimi yazırlar ki, siz orta paleolitdən bunu qarışdırasınız. Amma burada diqqətli olmaq lazımdır ki, damcılı orta daş, yəni orta mezolit dövrünə aiddir. Damcılı mağarasından sadəcə daş alətlər aşkarlanır. Bu daş alətlərdə təbii ki, həndəsi formalı olduğuna görə, deyilir ki, bu mezolit dövrünə aiddir. Çünki həndəsi formalı əmək alətləri mezolit dövründə meydana gəlmişdir. Bəs görə Qobustanda indi nə aşkarlanır? Qobustanda nələr var bu dövrə aid? Qobustanda isə çaxmaqdaşından və sümüdən hazırlanmış müxtəlif əmək alətləri Qobustandan aşkarlanmışdır. Qobustan insanları əsasən ovçuluqla, balıqçılıqla və yığcılıqla məşğul olurdular. Balıqçılıq niyə? Çünki Qobustan bildiyimiz kimi dənizə yaxın bir ərazidir və orada da balıqçılıqdan istifadə geniş yayılmış bir hal idi. Balıqçılıqla məşğul olmaq üçün Qobustanlılar hətta ağacın içini oyaraq müxtəlif qayıqlar düzəltməyə də bacarırdılar. Bunu da Qobustan qaya təsvirlərində olan müxtəlif qayıq təsvirləri var, bu da onu sübut edir. İndi bu qayıq təsvirlərindən, gəmi təsvirləri haqqında söhbət açaq. Norveç alimi Azərbaycanda olanda Tur Heyerdal 20-ci əsrin sonlarında Azərbaycana səfər edib və həmin qayıq gəmi təsvirləri bu Tur Heyerdalın diqqətini cəlb edib və onun belə bir ifadəsi var ki, Azərbaycan gəmiçiliyi meydana gəldiyi ən qədim diyar hesab olunur. Biz bundan əvvəl dedik ki, mezolitdə insanlar harpun düzəldirdilər artıq. Bəli, bu harpun hardaydı? Qobustandaydı. Çünki balıqçılıq Qobustandaydı. Məsələn, Qazaqda var, biz Qobustanı öyrəndiyimiz ikinci bir mağara Qazaqdakı damcılıdır. Düzdür mü? İndi baxaq görə, Qazaqda insanlar balıqçılıqla məşğul ola bilərmi? Təbii ki, xeyir. Qazaq dəniz kənarı bir yer deyil, dənizə çıxış olan bir rayon deyil. Amma Qobustan dənizə çıxış olan bir yerdir və insanlar orada sərbəst şəkildə balıqçılıq məşğul ola bilirdilər. Büt məsələsini bir an öncə vurguladıq ki, bəli, Qobustanda aşkarlanmış o qəbirdən büt aşkarlanmışdır. Və həmin bütə əsasən biz deyirik ki, bəli, mezolit dövründə insanlar ölülərin yanında müxtəlif məişət əşyaları qoyurdu. Mezolit dövrü haqqında bu qədər. Mezolit dövrü çox çətin dövr deyil, sadəcə ardıcıllığı bilmək lazımdır. Deməli, ox və kəmanın kəşfi, insanların ət tələbatının ödənməsi, heyvanların əhliləşdirilməsi, daha sonra maldarlar. Bu ardıcıllıq bu şəkildə gəlir. Yığıcılıqdan isə əkinçilik yaranır. Bu belə. İndi isə keçirik biz neolit dövrünə. Neolit dövründə görək nələr baş verir. Mezolit dövrü bitdi eramızdan əvvəl 8-ci minillikdə. Mezolitin bitdiyi vaxtdan eramızdan əvvəl 6-cı minilliyə qədər isə, yəni eneolitin başladığı vaxta qədər neolit dövrü olmuşdur. Neolit dövründə inqilab dəyişikliklər baş verir. Neolit dövründə artıq insanlar oturaq həyata keçirlər. Oturaq həyat nədir? İnsan gəldi bir çay kənarında ev tikdi, ömür boyu orada yaşayacaq. Hal-hazırda məsələn bizim həyat tərzimiz tamamilə oturaq həyat tərzidir. Yəni biz yaşadığımız yerdə öz işimizi qurmuşuq, öz təsərrüfatımız və s. və ilaxı. Yəni, biz artıq təbiətdən asılı deyilik. Özümüz, öz məhsullarımızı istisal edək. Bu, oturaq həyat tərzi deməkdir. Neolitdə insan, sual verə bilərsiniz, bəs niyə mezolitdə keçmədilər də neolitdə keçdilər? Çünki bu dövrdə insanlar əkinçilik və əsasən maldarlıqda istehsal xüsusiyyətləri, istehsal sahəsinə girən o peşələr mezolitdə insanların bu ibtidai maldarlığıdır, əkinçiliyidir, bunlar ibtidai xarakterdədir, ibtidai formadadır. Ona görə insanlar bütün hər şeydən əl çəkib də sırf əkinçilik və maldarlığın belə desə, ümidinə yaşaya bilməzdilər. Çünki bu hələ geniş yayılmamışdı. İnsanlar tam məhsul əldə edə bilmirdilər. Amma neolit dövrdə insanlar əkinçilik və maldarlıq bacarıqlarına tamamilə yiyələndilər. Və özləri əkib, özləri becərməyə, özləri heyvan saxlayıb, həmin heyvanı kəsib yeməyə başladılar. Amma buna baxmayaraq, yenə də ovçuluqdur, balıqçılıqdır, yığıcılıqdır, hələ də bunlar var. Bu dövrdə
İnsanlar təbii ki, əkinçiliklə məşğul olurlarsa, əkinçilikdə yeri yumşaltmaqdan ötürü, yəni şumlamaqdan ötürü, hansısa bir alət lazımdır. Bu nə idi? Toxaydı. Neolit dövründə insanlar toxadan istifadə edərək torpağı yumşaldırdılar. Daha sonra isə insanlar bu dövrdə daşları deşməyi və cilalamağı öyrəndilər artıq. Həmçinin göndəri işləmə, göndərinin qaşoqlanması, onun geyim halına gətirilməsi və s. o cümlədən toxuculuq və toxuculuqda istifadə olunan iyidən istifadə bu artıq istehsal idi və həmçinin bir sənətkarlıq sahələri idi. O cümlədən də əsas məsələ duluzçuluq, cildən müxtəlif əmək alətlərinin məşədəşilərin hazırlanması. Deməli, sənətkarlıq nə vaxt yarandı? Neolit dövründə yarandı. İstehsal təsərrüfatı nə vaxt yarandı? Neolit dövründə yarandı. Duluzçuluq üzərində qalmışdıq. Duluzçuluğun bundan sonraki insanların həyat tərzinə verdikləri önəm çoxdur. Nə idi burada? Duluzçular cildən əmək aləti hazırladılarsa, həmin belə deyim, cilin bərkiməsi üçün müəyyən temperatur lazımdır. Müəyyən temperaturda həmin cil bişməlidir ki, o bərkisin tam saxsı halına gəlsin. Duluzçular da həmin bu temperatur, yəni müəyyən dövr çəkdi daha yuxarı bir temperatur əldə etdilər və həmin cilin tərkibindəki, torpağın tərkibindəki o metallar var ki, onlar əriməyə başladı. Və onun əriməsi nəticəsində, məsələn, insanlar işləri misi əldə etdilər. Onlar da kimin sayəsində mümkün oldu? Duluzçuların sayəsində mümkün oldu. İndi Neolit inqilabı məsələsində gələk. Neolit inqilabı nə idi? Ümumiyyətlə, əslində elə burada bizim yuxarıda saydığımız amillərin hamısı Neolit inqilabı hesab olur. İndi bir bunları ümumi başlıq altında yox. Birincisi, insanların oturaq ədə keçməklə əkinçilik və maldarlığı məşhur olması. Bu bir. İkincisi, insanların toxuculuqla məşğul olması. İki, toxuculuq necə məşğul olurlar? Həm burada dəri işləmə də var idi, həmçin insanlar artıq toxumağı da, bunları bir-birinə tikməyi də bacarırlar. Daşların deşilməsi və cilalanması bu oldu üç. İnsan daşı artıq deşə bilərdi və daşın üzünü hamarlaşdıra, cilalaya və onu itiləyə bilərdi. Dördüncüsü isə təbii ki, duluzçuluq. İnsanların saxsı qab istehsalı ilə məşğul olmasıdır. Məsələn, biz burada Neolit dövrünə aid olan müəyyən tapıntıları görürük burada biz. Bu tapıntılarda daha görək nədir? Məsələn, burada həvəngdəstə biz gün görürük. Həvəngdəstə nəyin nəticəsində mümkün olub? Daşların deşilməsi və cilalanması. Yəni, biz burada daşın deşilməsini görürük. Düzdürmü? İndi bu tapıntılar haqqında indi bir-bir baxacaq. İndi görək bu tapıntılar haradan tapılıb. Neolit dövrünü öyrəndiyimiz əsasən iki yer var. Tovuzdakı Göytəpədə və Ağcəpədə yerləşən Kamil Təpədə. Göytəpədən aşağılanan nədir? Biz Azıq mağarasını dedik ki, insanın Atsana Sümeyi alt paleolit dövrünə aid olan insanın Atsana Sümeyi Azıq mağarasını aşağılanır. Bu dövrdə isə Göytəpədə iri buynuzlu heyvanın çənə sümeyi aşağılanır. İri buynuzlu heyvanın çənə sümeyi bəli aşağılanmışdır. Həmçinin bu dövr Göytəpə sakinləri sümüyün içərisini oyurlar. Bax, bu əmək alətindən söhbət gedir. Sümüyün içərisini oyurlar və onun içərisinə bu gördüyümüz balaca-balaca çaxmaq daşları yerləşdirirlər. Bu nədir? Oraqdır artıq. İçin işlərində artıq buradan əl dəstəyi kimi istifadə edirlər və bu yanlar isə həmin o biçin işlərində köməkli göstərir. Neolit dövrünü öyrəndiyimiz ümumi yerlərə baxsaq isə, Naxçıvandı, Gəncə, Qazax bölgəsi əsasən buradadır. Cənubi Azərbaycanda Təbriz ətrafıdır. Qobustanı biz burada yenə görürük. Yəni, Qobustanı ilk dəfə biz Mezolitdə görmüşük ki, insanlar orada artıq Mezolitdə məskunlaşmağa başlayırlar. Amma bu Neolit dövrünə də keçib artıq. Necə ki, biz alt paleolit dövründə Azıq mağarasını görürük. Orta paleolitdə də Azıq mağarasını görürük. Qobustanda həmçinin həm Mezolitdə görürük, həm Neolitdə görürük. Göytəpə və Kamil Təpəni isə indi dedik burada. Kamil Təpədən indi baxaq görəyinə aşırın. Kamil Təpədə isə əsasən sümükdən və daşdan düzəldilmiş toxalardır, oraqlardır, çəkicilərdir, baltalardır. Bunlar isə bu gördüyümüz yerdə Kamil Təpədə aşırın. İndi ki, Ağcəbədə rayonu ərazisində yerləşir.
Bu bizim metal oldu, bu neolit inqilabımız oldu. Ümumiyyətlə neolit dövrünün ən böyük nailiyyəti məhz də duluzçuluq idi. Saxsı qabların hazırlanması idi. Bu neolit dövrünün ən böyük nailiyyəti hesab olunur. Mezolit dövrünün ən böyük nailiyyəti nə idi? Ox və kaman idi. Tunz dövrünün ən böyük nailiyyəti nə idi? Xış idi artıq. Yəni hər bir eneolit dövrünün ən böyük nailiyyəti mis idi. Üst paleolit dövrünün ən böyük nailiyyəti nə idi? Təbii ki, orada ağırlı insanın yaranması, salların düzəldilməsi falan. Yəni hər dövrün özünün müəyyən bir nailiyyəti var burada. Gəldi sonuncu dövrümüzə, artıq bundan sonra tunz dövrü başlayacaq, daş dövrünün sonuna. Mis daş dövrü deyirlər buna, eneolit dövrünü, eneos, mis, litos, daş dövrü deməkdir hərfin mənası. Eneolit dövrü hardan başlayır? Bundan əvvəlki neolit dövrü dedik ki, eramızın əvvəl 8-ci minillikdən başlamış, eramızın əvvəl 6-cı minilliyə qədər davam edir. 6-da isə onu əvəz etdi eneolit dövrü. Eneolit dövrü isə eramızın əvvəl 4-cü minilliyə qədər davam edir və 4-cü minillikdə yerini buraxacaq artıq tunz dövrünə. Görəndə eneolit dövrünə vəziyyət necə idi? Bildiyimiz kimi mis başlayıb, mis, insanlar misi emal edə bilirlər və insanlar bu dövrdə toxadan geniş istifadə edirlər və toxadan geniş istifadə edilməsinin nəticəsində artıq bu dövrün əkinçiliyini toxa əkinçiliyi adlandırırıq. Deməli, toxanın kəşfi neolitdir, amma toxadan ən geniş istifadə eneolitdir. Heyvanların əhliləşdirilməsini biz dedik ki, heyvanların əhliləşdirilməsini başlandı mezolitdə. Amma heyvanların əhliləşdirilməsinin başa çatması isə nə vaxtı bu eneolit dövründə baş verdi. Eneolit dövründə bütün ev heyvanları, bizə məlum olan, bizim hal-hazırda bildiyimiz ev heyvanlarının hamısı eneolit dövründə əhliləşdirildi. Daha sonra isə bu dövrdə əkinçilik maldarlıq neolitə nisbətən də qat-qat inkişaf etdi və əkinçilik maldarlıq olduğu əhalinin birinci dərəcəli məşğuliyyəti, ovçuluq, balıqçılıq, yığıcılıq olduğu əhalinin ikinci dərəcəli məşğuliyyət sahəsi. Yəni əkinci maldarlıq keçdi artıq önə, birinci sırada artıq əkinçilik maldarlıqdır. Müqayisə üçün desək, məsələn, mezolitdə birinci yerdə nə idi? Mezolitdə birinci yerdə ovçuluq idi. Ondan əvvəlki dövrlərdə yığıcılıq, sonra ovçuluq idi. Amma bu dövrdə artıq birinci yerdə istehsaldır, yəni əkinçilik və maldarlıqdır. Eneolit dövrü ilə həm qəbilə icması bitəcək, eneolit dövrü yəni bitəndən sonra həm qəbilə icması bitəcək, həm ana xaqanlığı bitəcək. Amma eneolit dövrünün varlığı boyunca hələ də qadın hakimdir. Qadın hələ də nəslin davamçısı hesab olunur. Amma eneolitin sonlarından başlayaraq artıq yavaş-yavaş ana xaqanlığı tədricən yavaş-yavaş artıq sarsılır. Tədricən artıq sıradan çıxmağa başlayır artıq. Eneolit dövrünün sənətkarlığına indi biz baxaq. Görək sənət eneolit dövrü sənətkarları nələr aşkarlamışdılar, nələr, daha doğrusu nələr düzəltmişdilər, ona baxaq. Bu dövrdə mis bildiyimiz kimi kəşf oldu, amma mis daşı ötüb keçə bilmədi üstünlüyü də. Niyə? Çünki mis kövrək idi, mis yumşaq bir metal idi və misdən dözümlü bir hər hansı, məsələn, torpağı şumlamaq üçün, yumşatmaq üçün hər hansı bir əmək alətinin misdən hazırlanması mümkün deyildi. Buna görə də mis uzun müddət öz, belə desək, hakim ola bilmədi həmin dövrdə. Əsasən də misin bu yumşaqlığına görə məişətdə əsasən daş alətlərindən istifadə olunmağa başlandı. Misi əsasən gətirib və daş kəsən zonaları o cümlədən Qarabağın dağlıq hissələrində zəngin mis yataqları var idi. Məsələn, biz 19-cu əsr keçdiyimiz zaman, o dövrün dərslərində çatdığımız zaman görəcəyik ki, artıq məsələn, o xarici kapitalın Azərbaycanda qurduğu Simis qardaşlarının misal Azərbaycanda qurduğu mis sərətmə zavodları, ümumiyyətlə mislə bağlı olan zavodlar hamısı bu zonalardadır. Niyə? Çünki bu tarixən bu zonalarımız mislə zəngin olublar. Eyuculuqları haqqında söhbət açdıq biz, bu belə. İndi keçək təsərrüfatına bunun. Eneolit dövrünün təsərrüfatı hansı formadaydı? Toxa əkinçiliyini biraz öncə biz dedik ki, bu dövrün əkinçiliyini toxa əkinçiliyi dövrü adlandırırlar. Çünki toxa bu dövrdə çox geniş yayıldı. Taxılı isə nə ilə bitirdilər? Bayaq Göytəpədən tapılan bir oraq sənə göstərdim, xatırlayırsansa.
Neolit dövrünə aid olan Göytəpədən, bəli. Sümüydü, sümün için oyub, içərisində çaxmaq daşı qoyublar. Bu yolla onun iti o olacağın fikirləşirlər. Bu dövrdə isə taxıla həmin o sümüyün içərisinə həm çaxmaq daşı qoymaqda davam edirdi, həmçin dəvə gözü də qoymaqda artıq necə deyim, insanlar artıq dəvə gözü də qoymağa başladı həmin sümüyün içərisinə daha da iti olsun deyə. Taxılı biçdilər, taxılı da iri saxsı küplərdə saxlayırdı. Niyə saxsı küplər? Çünki artıq neolitdə bu duruşluq yaranmışdı. Gilqablar geniş yayılmışdı. İnsanlar maldarlıqda əsasən qaramal, yəni bizim bildiyimiz o qaramallar və davar bəsləyirdilər. Eniot dövrünün ümumiyyətlə, həm neolit dövründə də, həm eniot dövründə də yaşayış məskənləri əsasən çay kənarlarında salınırdı. Niyə çay kənarına salınırdı? Çünki çay kənarları əkinçilik və maldarlıq üçün əlverişli idi. Niyə əlverişli idi? Çünki əkinçisənsə, əkin sahəsinin suvarılması lazımdır. Maldarsansa, maldar təbii ki, canlıdır, sudan istifadə etmək. Ona görə su mənbəsinin yaxınlığında olmaq vacib idi. Eniot dövrünün evlərinə gəldi. İndi burada xüsusən diqqətli olmaq lazımdır ki, Eniot dövrünün evləri ilə Tunç dövründə dikiləcək evlər bir-birinə bənzərliyi var. Bir kiçicik fərq var burada. Eniot dövrünün evlər şəkildə gördüyümüz kimi dairə formada inşa olunurdu. Çiğ kərpizdən, yəni sıfırdan sona qədər evlər çiğ kərpizdən inşa olunur və möhrədən inşa edilirdi. Erkən Tunç dövründə isə artıq hər şey olduğu kimi qalır, amma bünövrəsinə adi çay daşlarından istifadə edir. Fərqi bir dənə buydu. Bunu Tunç dövrünə keçəndə daha dərindən aydınlaşdıracaq. Eniot dövründə həmin bu tipli evlərdə əsasən yəni, ailələr yaşayırdılar, qohum olan ailələr hamısı bu evlərdə yaşayırdılar. İndi gəldi bunu buranın dininə, buranın Eniot dövrü insanlarının dini hansı formadaydı, necə idi, indi onu aydınlaşdıracaq. Eniot dövrünün dəfn adətləri necə idi? Ölüləri evlərin içərisində, evlərin arasında və məskənin içərisində dəfn edirdilər. Məsələn, indin özündə heç bir yerdə, məsələn, kəndin ortasında, kəndin içərisində qəbristanlıq yoxdur. Həmişə qəbristanlığı çalışırlar ki, məskəndən kənarda olsun. Amma Eniot dövrünü belə deyildi. Hətta nəinki bu kəndin içərisi qalsın bir yana, evin içərisində belə ölülərini dəfn edirdilər. Ölən zaman ölünün xatirəsini əzizləşdirilməkdən ötürü belə bir addım atırdılar ki, qan rəmzi olan oxura səpirdilər. Yəni, qədim dövrdə qan həyat vermə bir simvolu hesab olunurdu və qırmızı oxura səpirdilər. Məsələn, indinin özündə də bu adətə bənzər bir adət var ki, zaman bir şəxs dünyasını dəyişən zaman onun qəbrinin üzərində ya qırmızı parça və ya məzar daşının üzərində qırmızı parça bağlamaq adəti var. İndinin özündə də var. Eniot dövründən başlayaraq insanlar artıq ofsun keçirməyə başlayırlar. Məqsəd nədir? Ofsunlar keçirmək yolunda insanlar öz ovlarının daha da zəngin, daha da məhsuldar olmağına inanırdılar. Məsələn, bu şəkilə fikir ver. Qayada müxtəlif bir heyvan şəkilləri əks olunur və həmin bu heyvan şəkilləri önündə İnsanlar gəlirlər, nizələrinin dairə formada düzülürlər, nizələrini heyvana tərəf tuturlar və belə fikirləşirlər ki, bu cür edib ova gedəndə bunların ovu daha da zəngin olacaq. Bu bir inancıdır və bu da Eniot dövründə meydana gəlmişdir.